Sözün əsl mənasında sizlərə çox gözəl bir həyət evini təqdim edirəm. Dəyərli izləyicilərimiz, həm bağ evi kimi, həm həyət evi kimi alıb yaşaya biləcəyiniz 2 sot torpaq sahəsində 210 kvadrat metrlik sahəyə malik olan 5 otaqdan ibarət olan müasir üslubda təmir olunan kupçalı evimiz satışdadır. Dəyərli izləyicilərimiz, baxın belə bir gözəl bir həyətyanı sahəsi var. Həm bağ hissəsi yetərincə geniş saxlanılıb, həm həyətyanı sahəsinə rahat şəkildə bir neçə avtomobil daxil ola bilir. Evin yanına, arxasına keçid qoyulub. Birinci mərtəbə ümumilikdə istipolla əvəz olunub. Çox gözəl, çox geniş bir evdir. Satışda hal-hazırda bu proyektdə ev yoxdur. Kupçalı evdir, qazı, suyu, işığı, kanalizasiyası var və məhəllə olaraq ərazinin ən gözəl yerlərindən birində yerləşir. Elit ərazi, villalarla əhatə olunan mükəmməl bir yer. Eyni zamanda marşrut xəttinə yaxındır və Cantəpə ərazisidir ki, bu ərazi tanıyanlar bilir ki, Respublikası Qayaya Xırdalan dairəsinə çıxışı rahat olan bir yerdir. Bir sözlə ideal bir təklifdir. Deməli, evə daxil olduqda bizi belə bir gözəl, geniş bir dəhliz sahəsi qarşılayır. 5 otaqlı evlərin heç birində bu genişlikdə dəhliz sahəsi yoxdur. Bu hissədə sanuzel, birinci mərtəbə istipol, bütün materiallar, tikinti və təmir materialları daxil olmaqla hər biri yaxşısından və keyfiyyətlisindən istifadə olunub. Dəmir konstruksiya ilə yığılmış pləkanlar üzəri tamamlanacaq. Birinci mərtəbədə olan yataq otaqlarının içərisində ən geniş ölçüyə malik olan evdir. Baxın, yataq otağının genişliyinə baxın, çox ideal bir evdir. Allah arzusunda olan hər bir kəsə bundan da gözəl evlər qismət etsin və tavan hündürlüyünə fikir versəz, evimiz standartdan artıq hündürlüyə malikdir və tavanda spotlar, gizli işıqlar bəzədilib. Qonaq otağı, qonaq otağı ilə qarşı-qarşıya yerləşir evimizin mətbəxi. Mətbəxi də olduqca genişdir və arxa həyətyanı sahəsinə keçid qoyulub. Doğrudan da çox gözəl, çox ideal bir təklifdir. İkinci mərtəbəyə qalxdıqda eyni qaydada gözəl geniş dəhliz sahəsi və eyvandan ümumi ərazini də sizlərə təqdim edim. Çox gözəl bir yer. Masazır qəsəbəsi Cantəpə adlanan ərazi 142 saylı marşrut xəttinin yaxınlığında 210 kvadrat metrlik sahəyə malik olan 164 min manata təklif olunan bu kupçalı 5 otaqlı həyət evimiz satışdadır. Qapıları da keyfiyyətli qapılardır. Əlavə olaraq ikinci mərtəbədə bir qardırob otağı var. Bir camaşır otağı var. Baxın, bütün sistemlər çəkilib, paltar yana aid. Burada yerləşir kiçik yataq otağı. Evin dörd bir tərəfdən pəncərələrin qarşısı açıqdır. Fərah evdir. İstifadə olunan materialların rəng çalarları hər biri bir-birini tamamlayır. Həqiqətən də çox gözəl, mükəmməl təklif. İkinci mərtəbədə, birinci mərtəbədə olduğu kimi sanuzel və növbəti yataq otağı. Buyurub zəng edib ətraflı məlumat əldə edə bilərsiniz.